Hamiga assalomu alaykum. Men adam Sevara. Data ta'lim stansiyasida marketing bo'lim rahbari bo'lib ishlayman. Men hozir sizlarga marketing nechina SMM girishi kerakligini tushuntirib beraman. Ya'ni nima uchun men bu narsani boshlab turman? Ko'pchilik o'quvchim SMM ning ichida marketing kiradi deb o'ylaydi. Lekin buning narsa emas, ya'ni men shuni tushuntiraman. Men marketingni o'zini umumiy asak. Ya'ni hammamiz biladigan o'zimiz marketing. Kiramiz. İki tura bölünədi. Yəni birinci turu ənənəvi. İkinci turu rəqəmli. Yəni ikisini farkı var. Ənənəvi marketingdə internet ümumiyyətlə işlətilmirdi. Yəni bu işlətilib durğan cərayanında internet işlətilmiş. Rəqəmli isə farklı rəvisdə internet bilan işlətilirdi. Yəni internet var, həm nəsə bu rəqəmli. SMM-ni özü isə içinə girib gedədi. Yəni SMM-nin özü marketingin qismini bir qismi bo'ladi. Ya'ni shu narsani bilishimiz kerak. Ya'ni marketingning o'zi ikki turga bo'linadi: ananaviy va raqamli. Raqamli va ananaviyning o'rtasida bir dona farq bo'ladi. Ananaviy marketingda internet umuman ishlatilmaydi. Ya'ni gazeta, jurnal, flyer, vizitka va ko'plab biz o'zimiz hayotda ko'radigan narsalarimiz ko'pchilik qismi ananaviy marketingga kirib ketadi. Rəqəmli marketing isə internet hesablanır. Yəni internet işlətilir. Məsələn, qidiruv optimizasiyaları, SEO marketing, content marketing, hamısı və SMM. Hamısı internet işlətilir. Yəni biz buna nodur cərayanını əməl aşırış üçün buna internet olsa görüb biləmin, internet olmasa görüb bilinmiz. Şun üçün bu nərsələrin hamısı rəqəmli marketingin türünə girib gedədi. SMM yəni marketingin qismi hesablanır. Yəni bu düşüncə xata. SMM neçinə marketing emas, yəni marketing neçinə SMM kiradi. Bugungi tushuntiradigan narsam shu narsalardan iborat. Keyingi videolarda, darslarda ananaviy o'zini, raqamli marketingni o'zini aniq-aniq to'xtalamiz va iloji boricha maksimal SMM ni o'zining ichiga kirishga harakat etamiz.